Qaradağ rayonun icra hakimiyyətinin məsul əməkdaşları Qurban Bayramında şəhid ailəsinə keyfiyyət izət göndərib. Bu barədə sosial şəbəkələrdə yayılan videoda şəhid ailəsi bildirib. Videoda qeyd olunur ki, bayram sovqatı Qaradağ rayonunun Qızıldaş qəsəbəsində yaşayan şəhid ailəsinə göndərilib. Ancaq qurban payı vaxtı keçmiş və iylənmiş ət olub. Şəhid ailəsi onlara göstərilən bu cür hörmətsizliyə görə Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikayılova müraciət edib. Qaradağın Qızıldaş qəsəbəsindən şəhid ailələrinə qurban əti göndəriblər. Sizdən artıq dəstə xahiş edirəm. Ətin rənginə baxın, bilinmir neçənci ilin ətidir, bilinmir nə ətidir, inan ki, ifunət yindən evdə dayanmalı deyil. Budurmu şəhid ailəsinə Azərbaycan xalqının verdiyi qiymət, budurmu şəhid övladına verilən qiymət. İnan ki, ət elə bir bərbad bir vəziyyətdədir, ət elə bir gündədir, ət bilinmir neçənci ilin ətidir. Ət bilinmir neçəncə ayın ətidir. İnan ki, ət göm-göydü. İyindən də evdə dayanmalı deyil. Mən Qaradağın icra başçısından xahiş edirəm. Mən bunu çəkmişəm olaraq göstərəcəm. Aparacam ora. Görüm icra başçısı özümü bu əti gətirib Qızıldaşda paylayanmı? Hansı stolda oturan övladı belə bir əti öz balasına yedizdirərmi? Ayıb olsun onlara, ayıb olsun. Şəhid ailəsinə belə bir qiyməti verilir, verirlərsə, mənim deyiləcək bir sözüm yoxdur. Ayıb olsun, bu əti şəhid övladına ləyiq bilib göndərən İnsanlara ayıb olsun. Bir bu il deyil, hər il Qurban Bayramında belə bir ət verirlər şəhid ailələrinə. Düyülərin yardım verirlər, düyülərin çox bir bərbad düyü verirlər, qəndlərin bərbad qənd verirlər, çayların Azərbaycanın ən yerdə qalmış çayların yığıb karobkalara verirlər. Yəni, Qızıldaş qəsəbəsində verilən yardımları çox bir bərbat halda cəmata çatdırırlar şəhid ailələrinə, kimsəsizlərə. Yəni ki, icra başçısına xahiş edirəm, gözün açsın, yaxşı-yaxşı baxsın, görsün bu işin başında kimlər dayanıb.